Lirik növ. Ədəbi növlər üç yerə bölmüşdük. Epik, lirik, dramatik. Lirik növdə, epik növ haqqında məlumat topladıq, məlumat öyrəndik. İndi isə lirik növ haqqında görək nələri bilməliyik. Lirika Yunan sözdür, simli musiqi alətinin adı ilə bağlıdır. Yəni bu sözün niyə lirika deyildiyini vurğulanmışdır burada. İnsanların hiss və həyəcanların ifadəsidir. Yəni lirik növ niyə lirika sözündən, yəni musiqi alətindən götürülüb? Lirik növdə yazılan əsərlər əsasən mahnılar, musiqilər və s. əsasən lirik növdə yazılan şeirlər əsasında hazırlanır və ona görə də lirik növdə yazılan şeirlərin əksəriyyəti mahnıya, musiqiyə uyğun olur və ona görə simli musiqi alətinin adından götürülmüşdür. Lirik növdə əsas məsələ bax budur, tərənnümdür. Tərənnüm çox önəmlidir. Burada tərənnüm də nədir? Yəni tərənnüm insanda yaranan, burada tərifi verilib, təbiət gözəllikləri, əşya və hadisələrin insanda yaratdığı xoş hisslərdir tərənnüm. Yəni tərifi əzbər bilmək lazım deyil. Həyat hadisələrinin, əşyaların, təbiətin, sevgi hisslərinin insanda yaratdığı xoş hisslər tərənnüm adlanır. Amma bir şeyi vurğulayaq. Deməli, lirik növün əsas şərti tərənnümdür. Amma bir şeyi vurğulayaq ki, lirik növdə elə həmişə tərənnüm olmur. Yəni, ictimai motivli şeirlərdə və satirik şeirlərdə tərənnüm özünü göstərə bilməz. Satirik şeir nədir? Tənqiddir. Kimisə tənqid eləyirlər. İnsanların haqqını yeyən hökmdar və yaxud da insanlara zülm edən mollalar, zahidlər tənqid edilir. Deməli, burada nə tərənnüm olacaq ki? Mənfi xüsusiyyətləri göstərirlər kimlərinsə. Belə. Lirik növün əsas şərtlərinə keçək indi. Bu hissə bizim üçün önəmlidir. Nədir? Ani və qüvvətli həyəcanların məhsuludur. Yəni, lirik növdə durub nə isə fikirləşib şeir yazmırsan. Şeir özü gəlməlidir. Ani, 3 dəqiqə içində gəldi, yazdın. Ani. Sonra, obyektə subyektiv münasibət, yəni hər hansı bir vətən mövzusuna bir neçə şair şeir yazmışdır. Hərəsi öz subyektiv fikirlərini göstərmişdir. Biri vətənin çətin gününü, biri vətənə olan sevgisini, biri vətənin güclənməsini, yəni hərəsi öz subyektiv fikirlərini ifadə etmişdir. Yığcam emosional olur, üstə yazılıb. Yığcam, yəni qısa olur da adətən lirik növdə yazılan əsərlər 5 bənd, 10 bənd və s. qısa olur. Epik növdə amma məsələn roman var, 600 səhifə olur. Lirikada tərənnüm əsas yer tutur. Baxın, demir ha, burada həmişə olur, əsas yer tutur. Lirik əsərlərdə iki yerə bölünür. Məhəbbət, ictimai siyasi. Yəni, məhəbbət olanlarda tərənnüm demək olar ki, mütləq olur. İctimai siyasi lirikada tərənnüm özün göstərmir. Məhəbbət lirikası, yəni sevgiyə aid olan lirikadır. İctimai siyasi haqsızlıqlar, cəmaatın çətin günləri haqqında yazılan şeirlərdə orada tərənnüm özünü çox da göstərmir. Bir də peyzaj lirikası var, yəni təbiət. Yəni, təbiətə aid şeirlər, dağlara, daşlara, dərələrə yazılan şeirlərdə peyzaj lirikası sayılır. Lirik növ haqqında məlumatımız oldu. İndi lirik növün janrlarına keçək. İlk formada biz belə deyə bilərik. Lirik növün janrlarını iki yerə bölə bilərik. Beyt formasında olanlar və bənd formasında olanlar. Biz başlayırıq beyt formasında olanlardan. İlk qarşımıza çıxır nə? Qəzəl. Beyt bilirik də 2 misradan ibarət olur. Qəzəl, burada yazılıb artıq xüsusiyyətlərini demişəm, bir də deyirəm 5, 7, 9, 11 beytdən ibarət olur. Əsasən məhəbbət mövzusunda olur. Sonra həmişə əroz vəznində yazılır. Müxtəlif növlərində yazıla bilər, müxtəlif bəhrlərində yazıla bilər, amma həmişə əroz vəznində yazılmalıdır. Daha çox məhəbbət mövzusunda ola bilir, daha çox. Və İlk qəzəl kim yazıb, son qəzəl kim yazıb uşaqlar? Bu tipli şeyləri mən niyə demirəm? Çünki biz o əsərləri tanıyanda onsuz onları tək-tək yadımıza saxlayacağıq. İndidən elə ilk poema kimindir, ilk povest kimindir, ilk dram, ilk faziyə onları demirəm. İndi hələ ki soruşmuram da lazım deyil. Əsərlər bir keçdikcə onlar haqqında onsuz məlumatımız olacaq, onda daha yaxşı yadda qalır. Çünki əsər gözümün qabağında da artıq oxumusan və oxuduğun əsərdə 2 gün ərzində oxursan və deyirsən ki, ilk faziyə budur, artıq yadında qalır. Gəlir. Deməli, qəzəlin də şərtlərindən biri də odur ki, müəllif sonda öz adını mütləq çəkir, ya təxəllüsün, ya öz adını çəkir və maksimum 15 beytdən ibarət olur. Keçirik qəsidiyyə. Qəsiddə də beyt formasında olan bir janrdır. Qəsiddə daha çox məhəbbət mövzusunda yox, bir sıra mövzularda yazılır. Hansı mövzularda yazılır? Gördüyünüz kimi burada yazılıb. İctimai mövzuda təntənəli, təmtəraqlı üslubda
yazılır. İndi deməli Allaha müraciət, yəni Allahın tərifi, peyğəmbərin tərifi, hökmdarın tərifi, yəni bunlar daha çox qəsidədə özünü göstərir. Ona görə qəsidənin növləri var. Deməli ən az 15 beytdən ibarət olur və ən az 15 beyt olur. Həzmi deməli qəzəldən daha böyükdür. Qəsidənin hansı növləri var? Olsun minazat, olsun nət. Yəni bir cümlə ilə Allah təriflənir minazatda, nətdə peyğəmbər təriflənir. Fəxriyyədə şair özünü tərifləyir. Mətiyyədə hökmdarı tərifləyir. Mərsiyə isə bilirsiniz nədir? Yəni tanınmış bir şəxsin ölümü münasibətilə. Həcb isə tənqididir. Həcb tənqididir nə deməkdir? Yəni hər hansı bir əhaliyə zülm edən hökmdarmı, mollamı, zahidmi tənqid edilir həcbdə. Bu oldu qəsidənin növləri. Qəsidə haqqında nələri bilməliyik? Qəsidə beytlər şəklində yazılır, əruz vəznində yazılır. Deməli qəzəl kimi. Qədim dövrdə qəsidədən daha çox istifadə edilmişdir və üçüncü mütləq yadımızda saxlayırıq. Təmtəraqlı, təntənəli üslubda olan şeir janrıdır. Yəni təmtəraq nə deməkdir? Dəbdəbə, təntənə, yəni hökmdar təriflənir təntənə ilə. Allah təriflənir, Allahın böyüklüyü, birliyi göstərilir. Peyğəmbər təriflənir. Deməli təmtəraqlı janr yadınızda saxlayın. Nə olub? Qəsid olub. Burada yazıb saray ədəbiyyatı dövründə mətiyyədən çox istifadə. Qəsidənin növləri var. Mətiyyə nə deməkdir? Hökmdarı tərifləmək. Saray nədir? Hökmdarlar saraylarına şairlər yığırdılar. Şairlər də ən çox deməli sarayda ən çox nə yazacaq? Həmin hökmdarı tərifləyən şeirlər yazacaq. O da olacaq nə? Belə deyək də mətiyyə. Qəzəl və qəsidənin qafiyə quruluşu eynidir. Qəzəl və qəsidənin qafiyə quruluşu eynidir. Necə eynidir? Bunu burada biz əyani şəkildə yazaq. İkisində də ilk beyt belə olur. A, yəni ilk beyt ikisində də bir qafiyələnir. Qəzəl və qəsidədə. İkinci beyt isə belə olur. B, A, sonraki beytlər C, A. Yəni fikir verin. Birinci beytin ilk iki misrası bir-birindən qafiyələndi. Sonraki beytlərin isə ikinci misraları birinci beytlə qafiyələnir. Amma birinci misraları belə deyək də sərbəst olur, heç nə ilə qafiyələnmir. Və bu qitədən bunu fərqləndirəcək. Qitə, parça hissə deməkdir, mütləq yadımızda saxlamalıyıq. Daha çox ictimai, siyasi, əxlaqi mövzularda yazılır. Burada nümunə də yazılıb. Qitənin qafiyə quruluşu fikir verin nümunəyə. Bax, nümunədə göstərilib. Birinci beyt A, B. Yəni birinci beyt qəzəl qəsidədə qafiyələnirdi, burada qafiyələnmir. İkinci beyt C, B. Deməli, burada məsələ nədir? Lap elə yazaq bura. A, B, tutaq ki, C, B. Fikir verin, bütün beytlərin ikinci misrası bir-birindən qafiyələnir. Tutaq ki, D, B. Bütün beytlərin ikinci misraları bir-birindən qafiyələnir. Birinci misrası heç nə ilə qafiyələnmir, sərbəst olur. Birinci beytdə də qafiyələnmə, bir-birindən misralar qafiyələnmir. Amma qəzəl qəsidədə birinci beyt bir-birindən qafiyələnirdi. Burada isə bir-birinə misraların qafiyələnməsi qitədə, eyni beytdə yoxdur. Beytləri arası var. Yəni ikinci misralar hamısı bir-birindən qafiyələnir. Bu da qitənin xüsusiyyətidir. Sonda isə müəllif adətən öz adını işlətmir. Məsnəvi. Məsnəvi ən belə deyək asan yazılan şeir janrı olduğu üçün biz buna məsnəvini iki cür yadımızda saxlayırıq. Həm janrdır, həm də formadır. Yəni janrdır, tutaq ki 15 beytdən ibarətdir. Müəllif öz adını çəkir, A, B, B, C, C şəklində qafiyələnir. Yəni məsnəvidə qafiyələnmə, bütün beytlər bir-birindən qafiyələnir. Bu məsnəvinin öz xüsusiyyətləridir. Bir də iri həcmli poemaları qafiyələnməsi məsnəvi kimi eləyirdilər. A, B, B, C, C. Çünki rahat idi elə. Hər beytdə qafiyə dəyişdiyi üçün rahat idi. Ona görə məsnəvi deməli poema üçün bir forma olub. Yazılı ədəbiyyatda həm janr, həm də forma olan nə olub? Məsnəvi. İkilik deməkdir. Lirik məsnəvlər, epik məsnəvlər, onları ilə belə oxuyarsınız, o qədər də önəmli deyil. Keçirik. Beyt formasında nə demişdim? Bunlar bəsdir. Keçirik bənd formasında olanlara. Bənd formasında olanlardan biz dördlüklər. Demək, bənd formasında olanları da təxmini özlüyümüzdə iki yerə ayıra bilərik. Hansılara ayıra bilərik? Bir bəndli və çox bəndli. Yəni, elə yazılı ədəbiyyat aid janrlar var ki, bir bənddən ibarətdir. Bax, bunlara nümunə, rübai və tuyuqdur. Yəni, şeir cəmi bir bənddən ibarət olur. Amma çox bəndlilər isə 2, 3, 4 bənd ola bilər şeirdə. İndi rübainin, tuyuğunun xüsusiyyətlərini demişəm, yadımıza saxlamalıyıq. Rübai ən əsası burada nədir? Rübai, tuyuq rəməl bəhrində yazılır.
rübai həzəz bəhrində yazılır. Bu ən əsas məsələ. Qafiyə quruluşu ikisində də eynidir demək olar ki. Ya A, ya A, B, A, ya da 4 dənə A şəklində qafiyələnirlər ikisi də. Yəni bu tuyuq və rübaiyə aiddir və tuyuq yazılıb daha çox nəsihətamiz, hikmətamiz məzmun daşıyır. Belə. İndi ya ondan da narahat olmaq lazım deyil ki, heç vaxt hər hansı bir bəndi verib deməyəcəklər sizə rübaidir yoxsa tuyuqdur. Narahatlıq yoxdur. Sadəcə tuyuğun xüsusiyyətlərini soruşa bilər, deyəcəksiniz belə rübainin xüsusiyyətləri. Əsas ikisi də əruz vəznindədir, amma biri rəməl bəhrində, əruzun rəməl növündə yazılır, biri həzəz növündə yazılır. Belə. Oxşar və fərqli cəhətlərini göstəriblər. İndi bunu oxumasaq da olar. Niyə? Çünki hələ ki biz bayatının nə olduğunu bilmirik. Onları keçəndə daha yaxşı biləcəksiniz. Heç özünüz bunları oxumasanız da özünüz fərqlərini görəcəksiniz. Mürəbbi artıq çox bəndlərə keçdik. Burada da 2-3 cümlə hərəsi haqqında. Mürəbbi birinci hər bənddə 4 misra olur. İlk belə deyək də bənd belə olur. A. O birlər isə B, A, C, A. Bu oldu mürəbbinin qafiyə quruluşu. Sonra mürəbbi ilə bitdi, keçdik 5'lik. Yəni bir bənddə 5 misra olanlardan. Bunlardan da biri nədir? Müxəmməsidir. Burada necə olur? Burada da mürəbbi kimi ilk bənddə artıq 5 A olur. Orada 4 A olurdu, burada 5 A olur. Yəni 5 dənə A dalbadal olur birinci bənddə. O birlərdə isə 4-1 gedir. 4 dənə B, 1 A, 4 dənə C, 1 A. İndi müxəmməsin bir növü də var, təxmisdir. Bu nə deməkdir? Hər şey eynidir. Qafiyə quruluşu, mövzusu hər şey eynidir. Sadəcə olaraq bu 2 nəfərin yaradıcılığıdır. Nə deməkdir bu uşaqlar? Elə bil tutaq ki, müxəmməsdə 5 misra olmur. Onun ilk 3 misrasını başqa şair yazıb, 2 misrasını başqa şair. İkinci bəndində ilk 3 misrasını başqa şair yazıb, 2 misrasını başqa şair. Amma qafiyə quruluşu da eynidir. Deməli, təxmis müxəmməsin bir növü kimi götürülür. Altılıq müsəddəsdir. Burada isə 6A olur birinci bənddə. Birinci bənddə 6A olur. O birlərdə isə 4-2 ilə gedir. 4B 2A, 4C 2A şəklində gedir. Qafiyə quruluşunda burada göstərilib. Keçirik dramatik növə. Dramatik növdə isə cəmi 3 janrımız var. Amma dramatik növdə əsas xüsusiyyətlər nədir? Bunu ilk növbədə bilək. Dramatik növ səhnə üçün yazılır. Deməli, dramatik növün əsas şərtlərindən biri hərəkət. Yəni, burada göstərmə və hərəkət əsasdır. Sizdən soruşsalar ki, dramatik növ həyatı necə əks etdirir, deyəcəksiniz, göstərmə və hərəkət ilə əks etdirir. Çünki teatrda nəyisə göstərirlər və hərəkət eləyə-eləyə. Dramatik növdə əsərlər 2 hissədən ibarət olur. Remarka və surətlərin danışığı. Mən janrlar haqqında dərsdə məlumat vermişdim. Bu remarkalar və danışıq haqqında məlumat verməmişdim. Belə deyin, siz. Hələ ki janrları demirəm, dram, faciə, komediya haqqında məlumat vermirəm. İlk növbədə bunları deyirəm. Yəni, sən bir dramatik əsəri açıb oxuyanda 2 şey qarşıma çıxa bilər. Remarka, bir də surətlərin danışığı. Nə deməkdir bu? Baxın, biz demişdik axı, dramatik əsərlər səhnə üçün yazılır. İstərsəniz orada aktyorlar üçün, rejissorlar üçün hər hansı bir göstəriş rolunu oynayan hissələr olur. Onları səhnədə heç kim oxumur. Yəni, o oxuyarkən, səhnədə o rolu ifa eləyərkən aktyor həmin o remarkaları demir. Sadəcə olaraq ona bir istiqamət verir həmin hissələr. Tutaq ki, əsəri oxuyursan. Belə bir şey yazılıb. Tutaq ki, əsəri oxuyursan. Obrazın adı yazılıb. Əli, 2 nöqtə qoyulub və başlayır. Əlinin danışdığını deyir. Əli. İndi onun dilindən çıxan sözlər deyir. Buraya gələrsən. Sonra bir mötərizdə yazıb gülümsəyərək. İndi burada o gülümsəyərək oldu remarka. Niyə? Çünki Əli o sözlər demir. Axı Əli deyir buraya gələrsən. O mötərizdə yazılıb gülümsəyərək. Deməli, artıq Əli adlı obrazı oynayan aktyor səhnədə başa düşəcək ki, mən buraya gələrsən sözün gülümsəyərək deməliyəm. Gülümsəyərək sözün dilinə gətirmir. Bax, remarka budur. Və yaxud da, tutaq ki, filmlər çəkilir də, düzdür, səhnələr çəkilir. Bir də görürsünüz ki, yazılıb Qarabağ, başda belə deyək, obrazların hələ danışığı başlamayıb, Əli belə dedi, Heydər belə dedi, bu başlamayıb. Yuxarıda yazılıb Qarabağ, nöqtə, sakitlik, nöqtə, Şuşa, Cıdır düzü, sakit oturan insanlar,
və s. belə bir şey yazılıb. Uşaqlar, onu səhnədə heç kim demir, o remarkadır. Deməli artıq rejissora istiqamət verir ki, bu əsəri yazan insan. Ay, mənim bu əsərimi teatra və yaxud da filmə çəkən insan, sən mənim bu əsərimin bu hissəsini Qarabağda çəkməlisən, Zıdır düzündə çəkməlisən. Deməli, bu remarkaların biz oxuculara o qədər də aidiyyəti olmur. O əsasən kimlər üçün yazılır? Aktyor və rejissorlar üçün yazılır ki, onlar baxır ki, mən bu səhnəni gülə-gülə deməliyəm, bu səhnəni ağlaya-ağlaya deməliyəm, bu səhnədə oturmalıyam, bu səhnədə uzanmalıyam, bu səhnədə ayaq üstə gəzməliyəm və s. Deməli, bu olur remarka. Remarkanın da əsərin süjet xəttinə aidiyyəti yoxdur. Sadəcə olaraq elə bil yerdən kimsə pıçıldamır, ay bu sözü deyəndə gülərək demir, sadəcə orada yazıb aktyora istiqamət verir. Deməli, süjet xəttinə bir də deyirik, remarka nəsr şəklində yazılır və əsərin süjet xəttinə heç bir aidiyyatı yoxdur. Burada yazılıb, həmişə nəsrlə yazılır, süjet xəttinə aid deyil, aktyorlar, rejissorlar üçün yazılır. Dram, komediya və faciənin hər birinin üçündə remarka mütləq olur. İndi ilk remarkanı kim istifadə edib, ilk dramı, ilk belə deyək, komediyanı kim yazıb, hələ ki lazım deyil, öyrənməyəcəksiniz. İndi remarka bitdi. Axı orada söhbətlər də var. Hə, artıq surətlərin danışığı iki yerə bölünür. Monoloq, dialoq. Bir-birindən söhbət edən, bir-birindən üzbəüz söhbət edəndə o nə olur? Dialoq. Hə, hər hansı bir şəxs artıq hər hansı bir obraz təklikdə söhbət edirsə, bu olur dialoq. Elə bunu həyatda da bilirsiniz də, monoloq. Yox, mən bunu yerlərini desən səhv dedim. Deməli, hər hansı iki şəxsin bir-birindən üzbəüz söhbəti olacaq dialoq. Amma tək bir nəfərin söhbəti monoloq. Yəni həyatda da görürsüz də, bilirsiniz də onsuz dialoq nədir, monoloq nədir? Monoloq tək nəfərin danışığıdır. Tutaq ki, monoloq odur ki, tək durub, indi əsərlər keçəndə daha yaxşı başa düşəcəksiniz. Görəcəksiniz ki, tutaq ki, Rüstəm bəy əsərin başlanğıcında öz-özünə danışır. Mən filan kəsi belə elədim, filan kəsin evini belə yaxdım, filan kəsi belə öldürdüm, öz-özünə danışır. Bu oldu nə? Monoloq. Hə, iki və daha çox şəxsin bir-birinə üzbəüz danışığı olacaq dialoq. Bu da oldu surətlərin danışığı. İndi burada nəyə yadda saxlamaq lazımdır? Həm monoloq, həm də dialoq ikisi də önəmlidir. Monoloq nəyə xidmət edir? Dialoq nəyə xidmət edir? Bax, onları yadda saxlamaq lazımdır. Monoloq daha çox baş qəhrəmanın dilindən deyilir və orada çox önəmli bir fikirlər deyilir. Deməli, monoloq əsərin ideyasına daha çox uyğun gəlir. Çünki baş qəhrəmanın dilindən çıxan sözlər artıq əsərin ideyası ilə bağlı olan sözlər. Da durub danışmır ki, çay içsəm, yemək yedim, ideya ilə bağlı sözlər danışır. Deməli, monoloq daha əsasdır. Dialoq isə insanlar arasında olan söhbəti daha çox o surətlərin xarakterin açılmasında kömək eləyir və yaxud da bizə hadisələr necə cərəyan eləyəcək onu göstərir. İkisinin də əhəmiyyəti böyükdür. Monoloq nəyə xidmət edir, dialoq nəyə xidmət edir? Onlar haqqında məlumat qısaca verdim, siz də oxuyacaqsınız. İndi keçirik nəyə? Dramatik növünün janrlarına. Olsun birinci komediya, o biri olsun faciə, o birisi də olsun dram. Komediya Yunan sözü olub, şən yığıncaq, şən tamaşa mənasında işlənilir. Digər adı məzhəkə deyilir. Bunu bilmək lazımdır. Gülməli şəkildə əks olunur. Gülüş əsasdır. Yəni buradakı gülüşdə bilirsiniz də nədir? Yumoristik olur. Bir tərbiyə edici gülüş, bir də satirik, öldürücü gülüş. Yəni müsbət obrazı olur, mənfi obrazı olur, bitdi. Yəni əsasən belə deyək, dərin faciəvi notlar olmur komediyada. Müəyyən problemləri göstərirlər əsasən bu komediyada, amma bunu gülüş fonunda göstərirlər. Keçirik faciə. Hə, faciədə artıq bir adı tragediyadır faciənin. Yəni burada baş qəhrəman çox çətin, mübarizəli bir yol keçir. Çox çətinliklərlə üzləşir, ideyaları olur və sonda təəssüf ki, baş qəhrəman ölsə də onun ideyaları ölmür. Onun ideyalarını həyata keçirdən insanlar olur. Bax, faciə bunlara deyilir. İndi ilk faciə hansıdır, ilk komediya hansıdır? Onlar haqqında məlumat vermirəm. Keçəndə məlumatımız olacaq. Sonra komediya ilə elə əsərlər var, orada həm komediya özünü göstərir, həm faciə, yəni tragediya. O əsərlərə deyirik biz tragikomediya. Azərbaycan ədəbiyyatında cəmi 3 tragikomediya var. Onlardan birinin adı bizim üçün önəmlidir. O da nədir? Anamın kitabı. Çünki onun haqqında geniş məlumat alacağıq. Onu keçəndə artıq deyəcəm ki, uşaqlar, Anamın kitabı tragikomediyadır. Artıq siz çaşıb qalmayacaqsınız ki, ay müəllim, tragikomediya nə deməkdir? Artıq özünüz biləcəksiniz ki, tragikomediyadirsə, burada həm komik ünsürlər var, komediyanın elementləri var, həm də faciənin elementləri var. Qarışıq. Belə və dramatik növün üçüncü janrı dramdır. Dram, yəni burada
belə deyək də, elə bir komediya ilə faciə arasında orta bir mövqe tutur. Burada da baş qəhrəman çətinliklərlə üzləşir, amma şər qüvvələrə qalib gəlir və sonda qalib olur. İndi Vaqif əsərin keçində görəcəksiniz ki, dram necə olur. Yəni Vaqif çox çətinliklərə üzləşir, hətta onu asmaq istəyirlər, öldürmək istəyirlər, qacar və sonda amma gəlib ona kömək edirlər, xilas edirlər və qalib gəlirlər. Həm üçü də, yəni komediyada, faciədə, dramda həm nəzmlə yazıla bilər, həm də nəsrlə yazıla bilər. Üçü də. Nəzmlə yazılanda mənzum deyilir, nəsrlə yazılanda mənsur deyilir. İndi bu yadda saxlalar var. Sizə o qədər də önəmli deyil. İlk komediya hansıdır, ilk tutaq ki, nədir? Bunlar o qədər önəmli deyil. Amma burada bir şeyi nəyi bilməlisiniz? Bu leze dram nədir? Onu deyim uşaqlar. Bax, mən bayaq belə bir şey dedim. Komediyadır, faciədir, ümumiyyətlə dramdır. Bunlar səhnə üçün yazırlar da. Yəni onları əslində oxumaq o qədər də düzgün deyil. Onlar durub səhnədə. İndi biz oxuyuruq imtahanda suala cavab vermək üçün, amma ən çox onlar səhnə üçün yazılır. Yəni şair, yazıcı onu yazanda fikirləşmir ki, bunu kimsə oxuyacaq. Deyir, səhnədə göstərəcəm, cəmaət gəlib baxacaq. Amma elə dramatik əsərlər var ki, yəni dramatik növdə yazılmış elə əsərlər var ki, onlar oxumaq üçün yazılır. Bax, həmin əsərlərə leze dram deyilir. Səhnə üçün yazılmır. Və bir önəmli bir şey dedim, dərsimiz yekunlaşır. Piyes. Burada piyes sözünü gördünüz. Dramatik növdə yazılan bütün əsərlərə həm də piyes deyilir. Yəni bax, dramatik növün 3 janrı var: dram, komediya, faciə. Bunlar üçünə də tutaq ki, deyə bilərsən Vaqif dramı və yaxud da Vaqif piyesi. Və yaxud da Müsbət Fəxrəddin faciəsi və yaxud da Müsbət Fəxrəddin piyesi. Deməli, dramatik növdə yazılmış əsərlərin üçünə də eyni zamanda piyes sözünü istifadə edə bilərsən. Amma da komediyaya dram deyə bilməzsən, komediyaya faciə deyə bilməzsən. Bunlar ayrı-ayrı danışılır. Üçünün də bir yerdə ümumi adı piyes ola bilir. Yəni tutaq ki, sual düşəndə anamın kitabı piyesində filan fikri çaşıb qalmayın ki, ay müəllim, bəs siz bizə demişdiniz ki, tragikomediya tutaq ki, orada axı piyes yazılıb. Belə istəyir komediya, istəyir dram, istəyir faciə. Üçü də piyes adlanır. Birlikdə piyes demək olar həmin janrda yazılmış əsərlərə.